Sən qardaşımı tanımırsan deyəsən. Bəlkə mənə 8 lazım oldu. Mən niyə bu mərtəbədə tək olmalıyam? Hamımızın ətrafında bir dənə belə adam var. Gözəl xəbərdir, gözəl hadisədir. Əvvəllər bu ərəfələrdə məktəblərdə kitabları yığmağa başlayırdılar. Biz də başlayırdıq məktəbə çantasız gəlib gəlməyə. İndi biraz maydan iyuna keçib deyə bu məsələ sizdə biraz gecikir. Özdə bu may ayı bilirsiniz hansı aydı? Bu ay həmişə bir nəfər gəlib telefonda video göstərir ki, o gün dənizdə idik. Sən də qayıdırsan ki, bəs su soyuqdur axı, tez deyil dəniz. Həmin an sənə videonu göstərən adamın içindəki təkəbbür robotu işə düşür. Sönür ki, sən qardaşını tanımırsan deyəsən. Hamımızın ətrafında bir dənə belə adam var. Əgər sizin ətrafınızda elə bir adam yoxdursa, deməli bu sizin özünüzsüz. Verilişə belə yüksək əhval ruhiyyədə başlamağımın səbəbi odur ki, bir-iki xəbəri çıxmaqla demək olar ki, pis xəbər yoxdur. İddialara görə Bakıda sıxlığı aradan qaldıracaq yeni yol salınır. Çoroğlu metro stansiyasının yaxınlığında bütün sıxlıq sona çatacaq. Gözəl xəbərdir, gözəl hadisədir. Amma məncə paytaxtımızdakı maşın sıxlığını yeni yollar həll edə bilməz. Çin bir maşın istehsal edib elektrik avtomobildir. Bizi o sıxlıqdan yalnız bu maşın qurtara bilər, deyəcəm niyə. Əsas səbəb odur ki, bu gördüyümüz toyboksa oxşayan maşın uçan maşındır. Amma bir neçə problemli tərəfi də var. Biri odur ki, cəmi 2 nəfər havaya qaldıra bilir. Qiyməti də 250 min dollardır. Üstəlik də 2025-ci ildə satışa çıxacaq. Belə də güya indi satışa çıxsa gəyib alacaqdır. Amma bu maşının müsbət tərəfi də var. Müsbət tərəfi odur ki, bu maşın yalnız 2 nəfər havaya qaldıra bilir. Maşının kilidini açmamış, qapını sökən dostların gözü yaşlıdır. Ən əsas müsbət tərəfi də odur ki, zəhlən gedən adamlara yuxarıdan aşağı baxa bilirsən. Bir dənə pis xəbərim var. Onu deyim, sonra yenə yaxşı xəbərlər deyəcəm. Azərbaycana İrandan gətirilən narkotik saxlanılıb. Dünyada nə qədər narkotik var, hamısını yığıb Azərbaycana gətirilmiş. Elə bir həyat toyunda kababın üstündə dayanıb. Neftçala kimi gözəl yerdən olasan. Belə işlə məşğul olasan, sən yerlilərin adama salam verəndə üstündə qəşəng ətli canlı balıq verirlər. Qoy uçan maşın gəlsin, mən biləm neyinəcəm sizlə. 87 kilo narkotik fantastik puldur da, o qədər pul neyinirsən. Bakıda 12 milyona ev satışa çıxardıblar, bəlkə o evi almaq istəyirsən. Çox əbəs yerə. O evin olduğu mərtəbədə qonşu filan yoxdur, neyinirsən o evi? 12 milyona ev al, evdə duz qutaranda qapını döyməyə qonşu olmasın. Bəlkə mənə 8 lazım oldu. Mən niyə boyda mərtəbədə tək olmalıyam? Mənim danışığımdan 12 milyonu olmayan adam avazı hiss edirsiniz. Elə də deyirəm ki, 12 milyon yoxdur. Get deməsəm, hamı elə bilir ki, var. Mənim heç getada 12 milyon pulum olmayıb. Göründə narkotikdən hansı mövzuya gəlib çıxdım. Yeri gəlmişəm, bir nəfər də dolmanın içində təcridxanaya narkotik keçirtmək istəyirmiş. Ermənilərin bizim dediyi dolma bu olsun. Məmnuniyyətlə bu tərkibli dolmanı onların adına sənədləşdirə bilərik. Onlar bizə müharibədə məğlub olandan sonra, inanın ki, bu yetim dolmaya da razıdırlar. Avropa İttifaqı da Azərbaycanın minalardan təmizlənməsi üçün 2 milyon avro pul ayıracaq. Vaxtında bu münaqişəni həll eləsəydilər, indi nə orada dağıntı var idi, nə də mina. Separatçılar evlərdə rəflərin içinə qədər qumbara qoyub çıxıblar. İndi də oradan oturub gözləyirlər ki, görəsən bu qurduğumuz tələlləri Azərbaycanlılar niyə düşmür? Biz isə qədim şəhərimiz Şuşada bərpa quruculuq işlərini davam elətdiririk. Ötən verilişlərdə Xankəndini göstərmişdik. İndi isə Şuşamıza baxın. Biz artıq orada tikiləcək məscidin şəkillərini paylaşırıq. Göstərirəm, siz də görün. Bu gördüyünüz möhtəşəm ibadət ocağı dişimizlə, dırnağımızla azad etdiyimiz Şuşa şəhərindən bütün Qarabağa azan səsi yayacaq.